Əziz Məmməd sevərlər, bu dəfəki mövzumuz küçədə, kafedə, parkda qadınlara söz atan insanlardır. Adətən qadınlar bu cür narahat edildikdə ya münaqişə yaranmasın deyə cavab vermirlər, ya da əksinə sərt tepki göstərirlər. Qanunla söz atmaq və sataşmaq xırda xuliqanlıq sayılır. Belə xuliqanlara qarşı 50-100 manat arası cərimədən 15 günlük inzibati həbsə qədər cəza tətbiq oluna bilər. Amma əgər bir xanıma qarşı hədə qorxu gəlinirsə, zor tətbiq edilirsə, bu artıq cinayət tərkibi olan xuliqanlıq sayılır və 1000-3000 manatdan 1 il müddətinə qədər azadlıqda məhrum edilməklə cəzalandırılır. Hörmətli xanımlar, başınıza belə bir hadisə gələrsə, çəkinmədən 102 xidmətinə zəng edin. Qoy belə insanların cavabını qanun versin. Hələlik.